Bu günler ABŞ'ta etiraz mitingi olup ayın iyul ayının 22'si ve Ermenilerin büyük bir Los Angeles'ta mitingi olup ve Azerbaycan'ın orada konsulluğu veya səfirliyi bir grup Azerbaycanlını həmin istiqamətə yollayıb təşkilatçılıq edib etiraz mitingi ve orada hardasa 50 nəfərə yaxın insanımız 2000 erməninin karşısında çok çətin durumda qalıb, onları döyüblər, xəstəxanalıq olublar. Bak, gördüyünüz kimi bu rəsimdə də qeyd olunur. Ve belə görünür ki, İlham Əliyev öz hakimiyyətini qorumaqdan ötürü hər cür çirkin addıma əl atır. İndi mən sizə o videonu da təqdim eləyəcəm. Təqdim etməmişdən öncə yenə xahiş edirəm ki, paylaşın. Bizim həmvətənlərimiz qeyd eləyir ki, bu videoları göstərməyin. Əziz həmvətənlər, deməli 2000 erməniyə qarşı 30-40 nəfərin əlinə şəhid generalımızın portretini verib, bayrağımızı verib, onları o təhlükənin içinə atan
Azərbaycan rejiminə qarşı, Əliyev rejiminə qarşı, Azərbaycandakı rejimə qarşı, onun səfirliyinə qarşı bəlkə də bu günləri bu videoların hamısını görmüsüz. Heç kəs etiraz etməyib bəlkə də. Mən bunu nəyə görə göstərirəm? Bax, həm generalımızı şəhid vermişik, xaincəsinə ermənilər şəhid edib, həm də ABŞ-da Azərbaycan səfirliyi generalımızın rəsmini verib 30 nəfərin əlinə ki, gedin durun 2000-3000 erməninin qarşısında və əlbəttə ki, orada onların əlindən bayraq da alınacaqdı, onların əlindən portret də alınacaqdı və bu hala salınacaqdı. Ona görə də buna diqqətlə izləmək lazımdır ki, bunların Azərbaycan xalqına etdikləri düşmənçilikləri və bunlarla bərabər Azərbaycan xalqına düşmənçilik eləyən Əliyev rejiminin səfirlikləri və özü də başda olmaqla ən azından bunu bilməliyik biz. Ən azından bunu görməlisiniz. Necə bunu mən göstərməsəm də bütün dünyada yayılıb bu. Instagramda yayılıb, Facebookda yayılıb, YouTubeda yayılıb. Bunu biz görməliyik və nəticə çıxartmalıyıq. Yox, baxmaq, gözünü yummaq o demək deyil ki, bu hadisələr baş verməyib. Ona görə baxmalısınız və o Rusiyada Erməniyə qardaş deyənlər, oturub yeyib içənlər, ermənilərin fikir verin, bayrağın tutacağına baxın, dəmirdəndir. Xüsusi hazırlıqlı vəziyyətdə gəliblər. Nəyə görə bayrağın tutacağını dəmirdən hazır vəziyyətdə gətiriblər? Çünki onu insanları vurmaq üçün istifadə etmək lazım olacaq ki, bizim həmvətənlərimizi də Azərbaycan səfirliyinin xəyanəti nəticəsində səfir özü onları ora yollayıb, özü isə başqa şəhərə gedib orada təhlükəsiz yerdə güya çıxış eləyib. Mən bilmirəm, görməmişəm. Ancaq açıq, konkret olaraq ABŞ-da, Los Angeles-da bax 2000 erməninin qarşısına 30 nəfəri çıxardan şərəfsiz Azərbaycanın o səfiri cəzalandırılmalıdır. Və Azərbaycan xalqı bir olmalıdır. Xaricdə də, daxildə də. Biz bilməliyik ki, bizim həm daxildə düşmənlərimiz var, həm də xaricdə düşmənlərimiz var. Və Azərbaycan generalının həm özünün şəhid edilməsi, həm də portretinin təhqir olunması bu birbaşa İlham Əliyev rejiminin apardığı siyasət nəticəsində olur. Doğru düzgün, stratejik olaraq düzgün miting təyin olunsaydı, ora kifayət qədər adam yığılsaydı, şəhid generalın portreti əllərdən alınıb yerə atılıb əzilməzdi. Ona görə baxın və Rusiyada, əsasən də Rusiyada ermənilərlə qardaşlıq eləyənlərə aiddir. Baxın görün ermənilərin əsl siması nədən ibarətdir. Çartık, çartık hadi çartık.
Niye takılıyorsun?